Salam Azərbaycan. Salam Azərbaycan xalqı. Xoş gördük hamınızı. Və bugün yenə də Yaxşıya Doğru proqramı efirdədir. Və hamınız hər gün saat 12:00-dan həftənin 5 günü diqqətiniz spesdə olsun. Qaldığımız yerdən davam edirik. Onun üçün də sentyabrın 19-unda Qarabağdakı qeyri-qanunu erməni birləşmələrinin kəşfiyyat diversiya qrupları tərəfindən Əhmədbəyli, Füzuli, Şuşa avtomobil yolunda terror məqsədi ilə əvvəlcədən quraşdırılmış minanın partlaması nəticəsində Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə məxsus nəqliyyat vasitəsi sıradan çıxıb və mülki şəxslər həlak olub. Həmin gün Daxili İşlər Nazirliyinin, Daxili Qoşunlarının, hərbi qulluqçularını daşıyan nəqliyyat vasitəsinin də kəşfiyyat diversiya qrupları tərəfindən quraşdırılmış minaya düşməsi nəticəsində hərbi qulluqçularımız həlak olub və yaralanıb. Bu terror hadisələri və bundan öncəki tarixibdar Azərbaycanın Qarabağda antiterror tədbirlərinə başlamasını qaçılmaz etdi. Onun üçün də Azərbaycanın Müdafiə Nazirliyi bildirdi ki, Azərbaycan Silahlı Qüvvələrinin lokal xarakterli antiterror əməliyyatı bütün Qarabağ İqtisadi Rayonu ərazisində Konstitusiya quruluşunun bərpası məqsədi ilə həyata keçirir. Dəqiq silahlarla zərbələr yalnız Qarabağdakı qanunsuz hərbi birləşmələrin obyektlərinə endirildi. Əməliyyat zamanı mülki infrastruktur və mülki əhali hədəf alınmadı. Nəhayət, cəmi 23 saat 43 dəqiqə çəkən lokal xarakterli antiterror tədbirlərinin dayandırılması barədə razılıq əldə olundu. Bildirildi ki, Qarabağın erməni sakinlərinin, nümayəndələrinin Rusiya sülhməlamlı kontingenti vasitəsilə müraciəti nəzərə alınaraq antiterror tədbirlərinin dayandırılması barədə razılıq əldə olundu. Nəhayət, sentyabrın 21-də Azərbaycan Respublikası Prezidentinin administrasiyasının dəvəti ilə Yevlax şəhərində Azərbaycanın Qarabağ bölgəsinin erməni sakinlərinin nümayəndələri ilə görüş keçirildi. Danışıqlarda Qarabağda yaşayan erməni sakinlərinin reinteqrasiyası məsələləri müzakirə olunub. Azərbaycanın Qarabağ bölgəsinin erməni sakinlərinin nümayəndələri sosial və humanitar xarakterli məsələlərinin müzakirəsi kontekstində xüsusilə yanacağa ehtiyac olduğunu bildiriblər. Eyni zamanda qida məhsulları olmaqla humanitar yardımın göstərilməsini xahiş ediblər. Görüşün nəticəsi olaraq onların xahişi müsbət qarşılanıb. Xüsusilə bağça və məktəblərin, istilik sistemləri, təcili yardım və yanğın söndürülmə xidmətlərinin ehtiyacları təmin olunmaqla yanacağın tezliklə təchiz edilməsi və humanitar dəstəyin həyata keçirilməsi planlaşdırılır. Qarabağın erməni sakinlərinin nümayəndələri ilə tezliklə növbəti görüşün keçirilməsi barədə razılıq əldə edilib. Eşq olsun Azərbaycana, eşq olsun Azərbaycan xalqına, eşq olsun Azərbaycanın Ali Baş Komandanına. Bunu da demək istərdim ki, biz qalib ölkəyik, biz qalib xalqıq. Var olsun Azərbaycan, acımız da bizimdir, qalibiyyətimiz də bizimdir, şəhidimiz də bizimdir, iqidimiz də bizimdir, qəhrəmanımız da bizimdir, qazimiz də bizimdir, var ol Azərbaycan. Amma bu günləri bütün şəhidlərimizin ruhları qarşısında baş əyirəm və bugün Azərbaycanın Ali Baş Komandanının apardığı
siyasetinin karşısında baş eğirəm. Və deyirəm, var olun Azərbaycan əskəri, var olun qazilərimiz, var olun şəhidlərimizi dünyaya gətirən analarımız, sizlərin qarşısında baş əyirik. Və bugün varıqsa, bizim şəhidlərimizin qanı, canı, qazilərimizin canları hesabına bugün buna qadir olduq və Ali Baş Komandamızın ağıllı, müdrik siyasəti qarşısında reklamlara qarşılı keçirik və hər zaman buna biz hazırıq. Eşk olsun Azərbaycana! Kəpəz Hospitalın baş sponsorluğu ilə yaxşıya doğru verilişinə baxırsınız. Bir daha dəyərli izləyicilər, hamınızı salamlayıram. Hal-hazırda siz Space kanalına baxırsınız, yaxşıya doğru proqramına baxırsınız. Kəpəz Hospitalının baş sponsorluğu ilə. Odur ki, bizə müraciət eləyənlər, çəkinməyin, nə dərdiniz varsa... Bizim qaynar xəttimiz 055 254 51 04 nömrəsinə zəng vurun, dərdinizi deyin, dərmanı bizdən. Və onun üçün də hər alo deyənə biz onların evinə gedib, onların problemləri ilə, səhhətləri ilə yaxından maraqlanacaq və anında da bizim böyük bir komandamız var, böyük bir ordumuz var. Onun üçün də sizin dəstəyinizə gəlmişik. Və verilişin əvvəlində mən qeyd elədik ki, acımız var, qürurumuz var, şəhidimiz var. Allah bütün şəhidlərimizi qəni-qəni rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Var ol Azərbaycan deyirik indi. Amma eyni zamanda başın sağ olsun vətən deyirik. Niyə görə bir də qeyd edirəm? Azərbaycan xalqı ağır bir itkisində yaşadı. Azərbaycanın çox dəyərli ictimai, siyasi siması, Azərbaycanın dəyərli xanımlarından biri olan peşəkar jurnalist, millət vəkili, xalqın sevimlisi, əslində sözüz böyük mənasında millətin vəkili, həmişə millətinin yanında olan, xalqının yanında olan, elin, obasının yanında olan, şəhidlərimizin analarının yanında olan, qazilərimizin bacı deyərək bacı adlandırdığı, balaca körpələrimizin ana deyərək ana adlandırdığı, mən deyərdim el anası, el bacısı, Qənirə xanım, Paşayevanı itirdik. 48 yaş, yaş deyil. Onu son mənzilə yola saldıq, amma o son mənzil ona bu yaşda yaraşmırdı. Qənirə xanım böyük bir izdiham yaşadı Azərbaycan xalqı. Görüntülər, sosial şəbəkələrdə, televiziya kanallarında günlərdi Qənirə xanımın dəfini ilə son mənzilə yola salması ilə bağlı görüntüləri hamınız izlədiniz. Mən inanıram ki, Azərbaycan xalqı kimi Türkiyə dövlətində də yaşayan bütün türklər də yandı. Azərbaycan xalqının qızı deyil idi Qədirə xanım. O, bütün türk dünyasının qızı idi. Bir türk evladı idi, əsl vətənpərvər idi. Orta Asiya ölkələrində, Zaqafqaziya ölkələrində, böyük bir türk dünyasında onun itkisi bilindi. Göz yaşları ilə qarşılandı. Çünki bu itki bir çoxları üçün doğma itkisi idi. Ana itkisi idi, bacı itkisi idi, yaxın insanlarını itirdi. Həqiqi mənada millət vəkili itkisi idi. Çünki millət vəkili kimi həməşə öz seçicilərinin yanında olmuşdu o xanım. O təkcə Tovuzdan seçilməmişdi, baxmayaraq ki, Tovuzdan seçilmişdi. Amma o, bütün Azərbaycan xalqının millət vəkili idi. Onun üçün də acılarına acı ilə yanaşan, kədərlərinə kədərlə yanaşan və hamının ürəyində
ürəyində özünə yer tapan, şəhidinin, qazisinin, analarının yanında olan, onlara toxtaq verən, onların arxasında bir dağ kimi dayanan, mənəvi dəstək olan, bilirsiniz mənə nə təsir eləyir? Qədirə xanım hamıya yetməyə çalışırdı. Onun bir, inanın ki, bir anda belə vaxtı olmurdu. Azərbaycanın hər bir bölgəsində hamının acısı ilə bölüşdü. Hamının sosial problemlərinə kömək eləməyə çalışdı. Hamının xəstəliyində onların yanında oldu. Xalq artistlərimiz, əməkdar artistlərimiz, dövlət sənətçilərimizin həmişə yanında oldu. Hamıya dəstək oldu. Bu 48 yaşında nələrə qadir olmadı. Amma deyirəm, fələk nə zalimiymişsən. Qənirə xanım bəlkə də biraz da artıq yaşasaydı. Biraz da artıq yaşasaydı. Hələ o istədiklərini həyata yetirə bilmədi. Mən onu tanıdığım üçün bunu deyirəm. Yaxından tanıdığım üçün deyirəm. Mənim özümün ən dar məqamlarımda birinci zəng Qənirə xanımdan olub. Açıq etiraf eləyirəm. Bilirsiniz, o mənim yaddaşımda necə qaldı? Mənim ən ağır günlərimdə o mənə telefon açdı. Mən telefonu götürmədim. Tanımadığım nömrələri götürmürdüm. Axırda o səsi mən saxlayıram telefonumda. Dedi, Qənirə Paşayevadı. Götür telefonu, işim var. Mən özüm psixoloq olaraq hamıya məsləhət verirdim. Amma o mənə elə məsləhətlər verdi. Amma o günlər mənim də məsləhətə ehtiyacım var idi. Qənirə xanımın, onu kimi bacıya, onu kimi xanıma, onu kimi dəyərli Azərbaycan xanıma, millət vəkilinə mənim arxamda durdu, mənə moral verdi, mənə stimul verdi, mənim ayağa qalxmağıma dəstək oldu. Və deyirəm, Qənirə xanım, ruhunuz qarşısında baş əyirəm, Allah sizə rəhmət eləsin. Əslində dilim də gəlmir. Amma Qənirə xanım, bu reallıqdır. Amma Qənirə xanım nə qədər vaxtından tez getsə də, inanın ki, onun yazdığı şeirlər, musiqilərdə, onun etdiyi yaxşılıqlar, hər eldə, obada, hətta Qənirə xanımı televizordan belə, yaxından belə tanımayan insanların qəlbində o acılar yaşanır. Biz kanal olaraq, proqram olaraq ona bir borcumuz var. Çünki hər birimizin üzərində onun zəhməti var, haqqı var. Hamıya çatırdı, hamıya yetirdi. Biz də istəyirik ki, bugün verilişdə onu anaq, onu xatırlayaq, onunla bağlı süjetimizi verək və ondan sonra izlədikcə artıq hər şey üzə çıxır. Onun dostları, onun yaxınları, doğmaları, Qənirə xanım haqqında, hətta Qənirə xanım düzdür, hamının dostu idi. Amma ən yaxınları, onu həyatda tanıyanlar, orada da müsahibə verirlər və burada da əyləşmişsiniz siz. Statusundan, kimliyindən asılı olmayaraq, hamı onu haqqında xoş danışdı. Hamı ona halallıq verdi. Əslində onun da halallıqları var idi. İstəyirəm süjeti izləyək, ondan sonra studiyaya gələn bizim düzdür, dəyərli sənətkarlarımızı tanıtmağa ehtiyac yoxdur. Amma bir aparıcı olaraq Gülyana xanım, Nuriyə xanım, dəyərli sənətkarlarımız onunla ən yaxın dostlar olublar, rəfiqələr olublar. Göz yaşlarından mən hiss edirəm ki, dayandıra bilmirlər. Azərbaycanın xalq artisti, Özbəkistanın xalq artisti Gülyana xanım Məmmədova və Respublikamızın əməkdar artisti Nuriyə xanım Hüseynova, dəyərli sənətkarımız. Bax bu iki xanımlar mən bura niyə dəvət eləmişəm? Çünki ən yaxın bacıları, dostları siz idiniz. Sizin də onun haqqında söz deməyinizin haqqınız daha böyüdür. Süjetimizi izləyək, ondan sonra sizə qayıdaq. Həyat
Hayatın en çetin yollarında yeridim ana. Amansızca vuran oldu, yıxılıb qalxdığım oldu. Qalxdım qalxmağına, amma canım çox ağrıdı. Üşüyorsun hep kadın, adın bir yalnız kadın. Göz yaşına değmez dünya, ağlama yalnız kadın. Xoşbəxtliyi oynamağı elə öyrəndim ki, xoşbəxtlik necə olur əslində? Unutdum. Daha o qız deyiləm, ağır və göz yaşları ilə böyüyən qadınam. Mən ana olmadım ana, amma səni ağ doğsanlaya bilirəm. Əlvida gedirəm, əlvida həyat. Yəqin göylərdədir, azadə həyat. Gəncliyin, eşqin, sevdanın dadı ağırlarda, savaşlarda itib getdi. Sonra sevdanı tanıyanda... Deyirdim ana, biri vardı, biri yok deyirdin. Mənim ağlımda biri yoxdular, daha çox oldu. Mənim nitqim quruyub, daha o qız yoxdur. Daha o həmişə enerjili, hər şeyi içində boğan, hamıya çatan, hamıya yetən Qənirə qızımız yoxdur. O millət vəkilimiz yoxdur. O millət vəkili ki, hamının sözü, sözünü qorxmadan, çəkinmədən cəsarətlə deyən, həm də o jurnalist idi. Xalqın dilindən danışmağı bacarırdı. Xalqın yanında olmağa vaxt tapırdı. Amma bircə özünə vaxt tapırdı. Bizim özünə baxmırdı. Birisi mənə nə təsir elədi? O yas mərasimində anasının dediyi o kəlmə mənim qanımı dondurdu. Normalda hər bir qızın, hər bir xanımın, hər bir qadının gəlin köçmək arzusu olur. Ana olmaq arzusu olur. Ailə qurmaq arzusu olur. Gəlin paltar geyinmək. Çoxlarına özü gəlin paltarı geyindirdi, toy elədi. Çoxlarını bəy taxtında otuzdurdu. Çoxlarına toy çaldırdı. Vağzalı səsləndi. Amma onun anası demişkən,
gəlinlik giyinməyən balam laylay. Bax, mənim yaddaşımda o söz qaldı və o mənim içimi yandırdı. Doğrudan da içimi yandırdı. İnanın ki, vaxt gələcək, zaman gələcək, biz Gənirə xanımın daha dəyərli, ona daha çox ehtiyacımız olacaq. İstəyirəm ki, ekspertlərimizlə danışsınlar. Gülyağa xanım, çalışaq ki, son anlarından danışaq. Nuriyə xanım, Gülyana xanım, xahiş edirəm. Ən yaxın, mən bilirəm onu, yanınızdadır mikrofon. Ən yaxın dostları siz idiniz. Qəmi də, dərdi də, səri də sizinlə. Xatirinizdə necə qaldı, Gənirə bacı? Mən Gənirə xanım demirəm, Gənirə bacı deyirəm. Öncəliklə deyə bilərəm ki, çox sağ olun ki, verilişi Gənirə xanıma həsr elədiniz. Hələ torpağı soymamış. Heç birimiz inanmırıq ölümünə. İnandıra bilmirik özümüzü. Çünki aramızdan dəyəri bir bacımız gedib. Necə ki, deyirsiniz, millətin vəkili. Necə ki, deyirsiniz, bacı. Bəli. Bizə hələ adımızla, şəxsən məni adımla çağırmamışdı. Həmişə bacı. Zəng eləyəndə də, qastrol səfərlərində də, səfərlərdə birgə otaqda qaldığımız olub. Həm söhbət olmuşuq, sirlərimizi, qəlbimizi bölüşmüşük. Çox səmimi. Deyə bilmirəm nə dərəcədə insan sahədə onda səmimi. Onda üzr istəyirəm sizdən. Üzr istəyirəm. Mən bilirəm, acınız böyükdür, mənim bacım. Axı siz də mənim bacımsınız. Bir deyə gəlir, reklama keçək, sonra acımızı bölüşək. Reklamlar, əzizlərim. İlham müəllim, yaradıcı, gözəl insanlar heç vaxt ölmür. İnsanların qəlbində həmişə yaşayır. Gənirə xanım elə bir insan idi ki, onu məncə bu xalq heç vaxt unutmayacaq. Nəinki biz doğmaları, əzizləri anası ilə nəfəs alırdı. Qastrol səfərlərimizin əksəriyyətinə Tehran ana ilə birgə gedirdik. O ondan nəfəs alırdı, ana da ondan. Ana üçün təbii ki, balaların hamısı birdə, amma hər ailədə ananın daha çox bağlandığı bir evlad olur ki, ondan həmişə fəxr eləyir, qürur duyur. Amma anamız Tehran ananın dərdi çox böyük olsa da bilsin ki, bütün xalq Gənirə xanım üçün bugün gözyaş tökür. O bunu özü qazandı bu yaşda. Sanki Gənirə xanım 48 yox, 2-48 il ömür yaşadı. 98 yaşadı sanki. Yəni bu 48 ilin yaradıcılığına, jurnalistika fəaliyyətinə başladığı dövrdən indiyə qədər gördüyü işlər bir, yəqin ki, bir iki o qədər yaşa dəyərdi ki, insan çox böyük işlər gördü. Qəlbi həmişə milləti ilə döyünürdü. Türkçülüyü ilə və bütün ölkələrdə siz doğru buyurdunuz ki, Türk dünyasının qızıydı. O necə qürurla, necə fəxrlə, hər çıxışlarında mən Gənirə xanımdan çox şey öyrənirdim. Mən Türkiyədə də oldum, bir çox ölkələrdə oldum ondan, amma son illərdə Özbəkistanı qarış-qarış Gənirə xanımla birgə gəzmişik. Onların hamısını Samir Abbasov təsdiqləyər. Daşkənd şəhərində Heydər Əliyev adına da Azərbaycan Mədəniyyət Mərkəzinin rəhbəri olaraq, çünki bu işlərin təşkilində hər zaman Gənirə xanımla birgə çox addımlar atdılar. Azərbaycan, Özbəkistan dostluğu, qardaşlığı, türkçülüyümüz uğrunda çox, bilirsiniz o çıxış eləyəndə necə qürurla, fəxarətlə. Bəli. Heç bir çıxışı bir-birinə bənzəmirdi. Bəli. İnsan gecə yatmırdı, ancaq oxuyurdu. Və hər dəfə onun çıxışlarına rəsmi hissədə, mən bədii hissəyə başlamazdan öncə səhnə arxasına gəlib, ancaq Gənirə xanıma qulaq asırdım. O zaldakı böyük, kiçik insanlarla o qədər səmimi idi, o qədər mehriban. Azərbaycandan gedəndə hamısı üçün, bax sizin yaxanızda olan xarı bülbül nişanını aparırdı. Bəli. Bizim kələğaylarımızı aparırdı. Hamıya Azərbaycanı ancaq sanki gəzdirirdi ki, bax Azərbaycan budur, Azərbaycan milləti belə gözəldi. Sizin qardaşlarınız sizin üçün darıxıbdı. Yəni o qədər həqiqətən də dərin, düşüncəli, çox ağıllı bir qadın. Bilirsiniz, Gülyana xanım, o Azərbaycanı dünyada yetərincə, layiqincə təmsil eləyən
əsl vətəndaş, güclü siyasətçi, bəli, həqiqi millət vəkili idi. Hətta o Türkiyədə bir erməni deputatını elə bir susturdu ki, dedi bizim əgər dinimizdə öldürün sözü var idisə, çoxdan sizin millət yox idi. Bax, onun o kəlməsi bir xəncəl oldu. Bax, belə. Ən son, bax, siz bugün onu itirilməyinə barışırsınızmı? Yox, barışmıram. Ən son 26-sında bu ayın tədbirimiz olmalı idi Muğam mərkəzində. Yenə ondan 3-4 gün öncə zəng elədi ki, bacı, nə yenirsən, nə tərsən, bir şirin gülüşü, bir şirin baxışı, bir şirin rəftarı var idi ki, onu mən sözlə deyə bilmirəm. Heyran idim, deyirdim Qənirə xanım, yaşda sizdən 2 yaş böyük olsam da mən sizi oxşamağa çalışıram. Yəni, insanın böyük, kiçik əməllər o qədər gözəl ola bilər ki, bəli, sən hansı yaşda olsan onu oxşamağa çalışmaq istəyirsən. Ağıl yaşda deyil, başladı. Bəli, bəli, bəli. Zəng elədi ki, bacı, yenə bir tədbirimiz var. Qazaq, qırğız, özbək, türkmən hamı gəlir. Bəs Muğam klubda tədbirimiz olacaqdı. Mahnıları və hazırla ansamblı da gətir. Əvvəl Azərbaycan mahnısı ilə çıxırsan, sonra da Qazaq, qırğız, özbək, türkmən dillərində mahnılarını oxuyursan. Dedim, baş üstə Qənirə xanım, işin yoxdur, birdən mane olar ama. İndi bilir ki, tədbirlərimiz ola bilər, məclisimiz ola bilər, qazanç yerimiz ola bilər. Onlara da diqqət eləyirdi hətta. Hər şey. Deyirdim Qənirə xanım, ümumiyyətlə, nə vaxtı qastrola belə dəvət eləyəndə, inanın səmimiyyətim, mən o qadını o qədər sevmişəm ki, bu xanımı, onun zəhmət keçdiyini, dövlətinə, millətinə sevgisini. Mən gerçəkdən bütün toy məclislərim, nəyim olsa hamısını etiraz eləyib, bax, şahiddir dinləyənlər. Onları mən arzusun gözündə qoyub Qənirə xanımla o səfərlərə yollamışam. Burada mən sizə, mən sizin mərdliyinizə bələdəm, qürurunuzda bələdəm. Mən sizə çox gözəl. Mənim yox, o xanımındır, hamısı onun sevgisi, onun böyüklüyü mən buna vadar eləyib. Dediyimə qulaq asın, dediyimə qulaq asın. Sizin gözəl avazınız var və bu deyiqə içinizdə qaynayır. Bilirəm, Qənirə xanımın sözlərinə mahnı da yazmışsınız. Amma sadəcə zaman yetmədi. Yenə də olacaq idi, fələ imkan vermədi. Nə acı. Amma özünüz öz içinizdən, ürəyinizdən canlı, canlı bir bayatı ilə onu necə xatırlayardınız? Canlı-canlı onun xatirəsinə. Məncə, o buna dəyər. Mən onun ən çox sevdiyi mahnı mənim repertuarımda. Mən bu ömrü elə belə yaşadım idi. Nə qədər təsirli. Nə vaxt oxuyurdum, ağlayırdım. Buyurun. Bilmirəm, necə oxuyacaq. Bugün də onu tanıyanlar ağladaq. Onu sevənlər ağladaq. Mən əslində Sona xanım onun üçün etdiyim sürpriz oldu Özbəkistanda. Məni sevib qalsaydın. O mahnını ona sürpriz eləmişdim və arxasınca da Qənirə xanım yazdığı bir şeiri demişdim. Mən çox istəyərdim ki, onu oxuyum. Onu oxuyacaqsınız, amma mən canlı istəyirdim. Amma onun çox böyük sevgisi var idi qəlbində. Bilirəm, olacaq. Amma canlı bir bayatı, bir nə bilim, nə istəyirsiniz? Nə qədər? Bir canda geldi keçdi bu ömür. Bilmədim ki nəyi necə yaşadım. Düzənləyib düzənmədim günümü. Mən bu ömrü elə belə yaşadım. Mən bu ömrü elə belə yaşadım.
bildim, bildim, çünkü... bildim, bildim. Ama onun da o, ama o ömrü elə belə yaşamadı. Mərdi mərdanə yaşadı, qeyrətlə yaşadı, bəli, ismətlə yaşadı, xalqına, zəhmət keçəsinə, dövlətinə, millətinə, bəli, elinə, obasına elə yaşadı ki, 48 ildə heç kimin eləyə bilmədiyi, 68 ildə, 78 ildə, 88 ildə heç nə elə bilmədiyi o elədi. Yaddan çıxan sənətçilər var idi, sənətkarı, hamısını yad elədi, bəli, hamısının qaydına qalırdı. Birimizin doğum gününü belə unutmurdu, bəli, bu insan. Götürürdü həmin mesajla da olsa, bəli, yazırdı ki, bacı təbrik eləyirəm. Bu mənə tanış xatirələrdi. Yəni, elədi mi Nuriyyə xanım? Nuriyyə xanım, hamı təsdiqləyə bilər, bütün sənət dostlarımız. Mən bu qadını çox sevdim, mən bu insanı çox sevdim, bunu... Elə bilən bir bacımı itirmişəm, bir doğmamı, bir əzizimi. Necə olar ki insan? Bilirəm. Çok. Nuriyyə xanım, bəs sizin xatirələrinizə necə qalıb? Ən yaxın mikrofon yanınızdadır. Bacı olmuşsunuz, can yoldaşı olmuşsunuz, yol yoldaşı olmuşsunuz, sirdaş olmuşsunuz, dərdləşmişsiniz, bölüşmüşsünüz. Hər kəsi salamlayıram, hər kəsin başı sağ olsun, vətənimizin, millətimizin başı sağ olsun. Bəzi insanlar evdən yox, eldən gedir. Bəli. Biz zamanla bunun fərqindəyik. Siz Qəhrə xanım haqqında mən fikir söyləməyə çox çətinlik çəkirəm. Bilməm hardan deyim, necə deyim. Və bəzən də bu şəkilə ümumiyyətlə baxa bilmirəm. Mənə elə gəlir ki, o harası gedib gələcək. Yəqin Türkiyədədir. Yəqin hansısa bir ölkədə səfərdədir. Yəni hardasa bir konsert eləyirik, tədbir eləyirik. Qəhrə xanım gələcək hamı soruşur. Qəhrə xanım olacaq tədbirdə. Yəni Qəhrə xanım tədbirlərin yaraşığı idi. Səhnədə onu, bəli, səhnədən zalda kimsə görürdü. Elə bir ki, bir enerji alırdı və mənim rəhbəri olduğum Qorqud Folklor Ansamblinin çıxışlarında həmişə o gəlirdi, otururdu. Və ansambl üzvləri hamısı birinci məndən onu soruşurlar. Qəhrə xanım gələcək. Zalda 360 nəfər muğam mərkəzində insan gəlir əyləşir. Bəli. Amma hamı məndən onu soruşurdu ki, Qəhrə xanım gələcək, deyirdim gələcək. Bilirsiniz, bəzi insanlar seçilmişlərdir. Bəli. Minlərlə insan yaranır hər gün. Bəli. Yaranır və dünyasını dəyişir, köçür gedir. Amma qeyradi insanlar gəlir dünyaya. Qeyradi insanlardan bir də Qəhrə xanım. O jurnalist kimi də seçilirdi. Onun, o millət vəkili kimi də seçildi. İnsan kimi də, xanım olaraq, hər şey kübarlığı ilə, hər şey ilə seçilirdi. Elə bir Allah bunu elə bir yaratmışdı ki, Qədirə bunda olan fitri istedad heç kimdə yox idi. Qədirə xanımla bizim dostluğumuz 20 il oldu. Təsəvvür eləyin ki, biz 20 illik bir dost itirmək nə deməkdir? Böyük bir şey. Bu elə asan bir şey deyil. Biz gedirdik Türkiyənin şəhərlərində, maşınla gedirdik, yollarda yorulurduq, oradan gedirdik, tədbir bitirdi, çatmırdıq. O, əksinə mən deyirdim ki, mən yoruldum, mənə deyirdi ki, tənbəlsiz. Tənbəlsiz, deyirdim, yox, tənbəl deyilik, qarağım, mən canlı oxuyacam, yatmasam, səsim işləməyəcək sabah deyirdi. Ömrü boyu yatacaq, tənbəlsiz. Bir sözü vardı. Ay bacı, tənbəlsiz. Dedim, yox, ay Qəhrə xanım, tənbəl deyirəm, gücüm çatmır, enerjim çatmır, yuxusuz qala bilmirəm. Nə bilim, hansını deyim, hansı qalsın? Onda gəlin reklama keçid alaq, reklam sponsor vaxtıdır. Ona keçid alaq zamanımızda, ona keçid alaq, ondan sonra Nuriyyə xanımın xatirələrin yenə də davam elətdirəcəyik, dinləyəcəyik. Sponsor vaxtıdır. Yaxşıya doğru da sponsor vaxtıdır. Kəpəz Hospital, böyük stasiyalar şöbə, müasir avadanlıqlarla təsis olunmuş, xüsusi havalandırma sisteminə malik olan 6 əməliyyatxana, geniş reanimasiya və intensiv terapiya şöbəsi, oftalmologiya mərkəzi və əməliyyatxanası ilə sizin yolunuzu gözləyir. Ünvan, Həsən Əliyev küçəsi ilə Cəlil Məmmədquluzadə küçəsinin kəsişməsi. Telefon 012-449-6757, 055-990-0088. Sağlamlıq zirvəsini Kəpəz Hospitalda fəth edin. Nədir? Hara göstərək? Təzədən davam edirik.
əzizlərimiz, siz yaxşıya doğru verilişinə baxırsınız. Hər gün, həftənin 5 günü saat 12:00-da Space-də yaxşıya doğru verilişinə baxın. Nuriyə xanımın fikirləri yarımçıq qaldı. Elə orada da dinləmək istəyirəm, çox üzr istəyirəm Nuriyə xanım. Buyurun. Vətəni sevirdi, millətini sevirdi, dövlətini sevirdi. Çox sədaqətli idi. Məsəl üçün, o çalışırdı ki, nə edirəm, edim, bir yaxşılıq eləyim. Yəni, əlsiz, ayaqsız, kimsəsiz, imkansız və yaxud da hansısa bir qazimiz və yaxud hansısa bir şəhid ailəmizin bir problemi varsa, onu həll eləməyə çalışırdı. Gücü çatmırdısa da maddi tərəfdən bir də görürdün ki, dostlarına zəng eləyirdi. Deyir ki, Allah sənə verib, sən tək yiyənməzsən. Bəli. Get filan kəsə filan şey elə. Get filan kəsə filan elə. Filan kəsin imkanları zəifdir. Filan... Ya sən bunu tək yiyə bilməzsən. Allah verib ki, sən paylaşasan. Get dəstək ol. Bəzən, bəlkə elə insanlar var ki, bəzən də xoşu da gəlmir deyə. Deyirdi ki, nə olub, bu qənirə xamilə hər dəqiqə yığır. Mən bilirəm də çox şeyləri. Hər dəqiqə deyir, get filan kəsə dəstək ol, filan kəsə filan. Amma o deyirdi ki, nə olursa olsun, biz savab qazanaq, bir yaxşılıq eləyək. Bilirsiniz, mən ona həmişə deyirdim ki, nə olar, bir dəfə də bir istirahat eləyək də. Biz də insanıq, bir yayda bir gedək bir yerdə istirahat eləyək. Deyirdi ki, ay bacı, biz fəhlə sinifiyik. Fəhlə sinifiyik, biz işçiyik, sən də, mən də. Bizə, deyirdim ki, elə demə, biz də insanıq da, heç olmasa bir enerjimiz olsun ki, o bir işlərin dalınca getməyə. Deyirdi ki, biz elə sən də, mən də, biz fəhlə sinifiyik. Yəni, dövlətə bu qədər sədaqətli idi. Heç istəməzdi ki, kimsə, məsələn, hansısa bir şey onun xoşuna gəlmir, bir, nəsə bir şey baş verib. Onu həmən həll eləyirdi ki, o məsələ böyüməsin, o məsələ ictimailəşməsin. Və yaxud da, məsələn, mən bu sözü həmişə demişəm, yenə də söylürəm. Bir insan öz millətinə dəyər verməyə bacarmırsa, öz ölkəsini sevmirsə, öz ölkəsinin milli mənəvi dəyərlərinə hörmətlə yanaşmırsa, o insan heç vaxt, heç bir millətə, heç bir ölkəyə dəyər verməyə bacarmayacaq. Onda ümumi bəşəri bir düşüncə var idi. Dəyərlərə çox hörmətlə yanaşırdı, araşdırırdı. Hələ mənim yadıma gəlmir ki, biz bir səfərə gedək, o desin ki, gedək bir mağazinə, nəsə paltar alaq. Ancaq tarixi yerləri gəzirdi, nəsə araşdırırdı, nəsə öyrənməyə çalışırdı. Bir qəribə xarakter var idi. Nuriyə xanım, Gülyənə xanım, onu demək olar ki, millət vəkili kimi, işləməli siyasi xadim kimi çoxumuz hamı tanıyırdı. Amma İkinizə də eyni sualı verirəm. Bəs onu bir yaxın bacı kimi necə tanıyırdınız? Axı, o həm də sizə bacı idi, dost idi. Bacı kimi çox mehriban, çox səmimi, bir Allahı sevən insandı. Onun, İlham müəllim, hansı, hara getsə, harada ziyarətgahlar var, Nuriyə xanım təşdiqləyər. Oralara gedib ziyarət eləyirdi, dua eləyirdi. İnsanlar üçün, imkansız, ehtiyacı olanlar üçün, tək özünə yox. Aha. Şəhidlərimizə, hər zaman qazilərimizə sevgi ilə olub. Mən bir dəfə o insanı, ətrafında onun gözəl xanımlar, dostları çoxdur. Bəli. Görün, neynirdi. Onda gəlib Nuriyə xanım deyirək, köməkli eləyirdi hamıya. Çox üzr istəyirəm sizdən. Mənim dəyərli sənətkar bacım, mən də sizi bölmək istəmirəm, nə olar? Bu çox maraqlı bir şeydir. Gəlin reklamlara ayrılaq, ondan sonra bu dəyərli kəlamınızı deyin. Çox üzr istəyirəm sizdən. Reklamlarımızı ayrılaq, dostlar, ondan sonra efirimizə qayıdırıq. Kəpəz Hospitalın baş sponsorluğu ilə yaxşıya doğru verilişinə baxırsınız. Dəyərli izləyicilər, bugün doğrudan da qəmimiz böyük, acımız ağır, itkimiz artıq böyükdür. Amma onu demək istəyirəm ki, bugün siz Kəpəz Hospitalının sponsorluğu ilə yaxşıya doğru proqramına baxırsınız. Həftənin 5 günü saat 12:00-da bu verilişə baxa bilərsiniz. Bax, gördüyünüz kimi, yeri gəlmişkən bu gülü Kəpəz Klinikasının təsisçisi, gözəl plastik həkim
değerli insan, bizim dostumuz, Azerbaycan'ın değerli oğlu Süleyman Bey özü gönderip, studiyamıza gül gönderip ve bugün Gelinir Hanım'ın hatirəsinə etiraf, hörmət olarak gül gönderip ve bu gül de, bu güllər de verilişdən sonra Gelinir Hanım'ın məzarı üstüne gelecek. Siz çok ağır gülləri sevir. Bilirdiniz. Ama ben bir sözü demek istəyirəm ki, axı qeyd edirdik ki, Gelinir Hanım Türk dünyasının hanımıdır. Çünkü Gelinir Hanım söz sevən idi. Gelinir Hanım en meşe Türk dünyasının lider hanımlar sırasında adı çekilen hanımlar idi, hanımlardan biri idi. Ona göre de Azerbaycan'ın Türk dünyasına temsil edilen layaqətli bir Azerbaycan hanımı idi. Ona göre de onun, ben inanıram ki, söz sever hanım həmişə ağ rəngi sevərdi. Ağ rəngi özü sevirdi. Sevirdi mi? Təsdiq edirdiniz mi? Giyimlərində də ağa üstünlük verirdi. Onda deməli... Amma mən bir şey vurğulayım ki, o xanım klinikanın rəhbəri kim idi dediniz? Süleyman Bey. Süleyman Bey'di. Ha, bəydi. Onlar hamısı Gəndirə xanımın ətrafında həmişə olan insanlardı. Mən bayağı onu oraya getirirdim. Bak, görsünüz sözüm orada qalmışdı. Deməli... Nuriyə xanım çox gözəl vurğuladı ki, o qədər xeyirxah idi. İstəyirdi elə hey kiməsə yaxşılıq eləsin, ehtiyacı olana, ev eşi olmayanın damını örtürdü, ev tikib verirdi. Axırda özünün də gücü yetməyəndə ətrafına imkanı olan insanları toplayırdı. Ramazan ayı boyunca Gənirə xanım zəng eləyirdi hər həftə sonu. Bacı, gəlirsən yenə yığıncağım. Həmin yığıncaqda neynirdi? İnanın ki, o rəsim əsərləri satılmayan bir imkansız bir qız var idi. Onun danışa bilmir. Aha. Onun əsərləri, amma əlindən gül tökülürdü də əsərləri vardı. Onları bəli, sərgiyə qoyub, onları həm satdırırdı ki, ona kömək eləsin. Həm əsərləri satılsın, bütün evləri bəzəsin, o həmişə yad olunsun, yaşasın bu xanım. Həm də maddi cəhətdən ona kömək eləyib. Və yaxud da özünə bütün ölkələrdən mi, bütün dostlarımı hər il onu sevənlər gözəl rəsm əsərlərimi nələr sevir, ondan sərgi hazırlayırdı və onları satışa qoyub, oradan yığılan pulla yadımdadır ki, Tovuzda bir nəfərin imkansız, evsiz, eşsiz ailəsi ilə orada burada qalan birinə ev tikdi verdi. Yəni insan bu cür xeyirxah, Ramazan ayı boyunca da bunları eləyirdi, dayanmırdı insan. Və mənə də bir hədiyyə vermişdi. İndiyə qədər o mənim evimi bəzəyir o hədiyyə, mən baxa bilmirəm bugünkü gündə ona. Amma mən bir tərəfdən də baxıram ki, həmişə mənim gözüm önündədir Gənirə xanım. Onsuz da qəlbimdədir. Gülyan xanım. Gülyan xanım, sizə bir canınız bir bəla. Elə, əgər biz Türk dünyasının xanımından danışırıqsa, mən istərdim ki, bu günləri Türkiyənin Azərbaycandakı fövqaladakı səlahiyyətli və səfiri Cahid Baxçıdır. Bağcıdan müsahibə getirmişim. Onu hörmət eləməyən səfir var idim, hamı onu çox sevir. Bəli. Buyuraq. Buyuraq qulaq asaq. Gənirə Hanım nə qədər konuşsaq, laflar yetərsiz qalır. Gənirə Hanım 48 yaşında aramızdan ayrıldı ama o kadar çok yönlü bir insandı ki, entelektüel, şair, siyasetçi, medeniyet araştırmacısı, hekim, gazeteci, en önemlisi tabii ki son dönemdeki siyasetçi kişiliğiyle sadece kardeş Azerbaycan'da değil, Türkiye'de nerede Türk varsa onların olduğu yerlerde onların sesi olmaya çalıştı. İnandığı tek bir şey vardı. Karabağ'ın azat olması ve Türk birliğinin sağlanmasıydı. Karabağ azat oldu ve bunu da gördü. Çok şükür. Çok şükür gördü. Allah ona rahmet etsin. Tüm kardeş Azerbaycan halkına sabır diliyoruz, başsağlığı diliyoruz. Türk milletinin başı sağ olsun. Tüm Türk dünyası onu ne kadar sevdiğini gösterdi. Unutulmayacaktır. Yüreklerde yaşayacaktır. Tarih de onu en güzel şekilde anacaktır diye düşünüyorum. Onu da hatırladık ki Türkiye'nin Azerbaycan'daki səfirliğin eksküzüv olarak ilk biz iki
Yaxşıya Doğru proqramına verdiği müsahibə idi Qədirə xanım haqqında. Onu xatırladı. Mən onu demək istəyirəm ki, belə xanımla necə qürur duymayaq? Bəli. İstərdim ki, sizin ifanızda musiqi gəlsin. İfanla necə bir şey deyim ki, hamımız bu dünyadan gedəcək. Amma bugün Qənirə xanıma yaxşı mənada ölümə paxıllıq eləmək yox, həsəd aparmaqda deyə bilmirəm. Amma bir çoxlar istəyərdi ki, Qənirə xanım kim belə şərəflə, hürmətlə bu dünyadan geçsin. Bəli. Düzdür, onun ən böyük arzusu, bəli, Qarabağımızı bütöv görməkdir. Deyirdi, mən onda xoşbəxt olacam. Bəli. Gördü, amma dünyasını dəyişdi. Yeri cənnət olsun. Və mən onun sevdiyi Özbəkistanda, bacı, bugün mənə sürprizim var, onu elə bütün mahnı boyu da ağladı. Sonunda da ona sürpriz olaraq şeirini demişdi. Buyurun. Onu ifa edin. Buyurun.
Teşekkür ederim. Teşekkür ederim. Bizi de ağlattınız. Gelin keçid edeyim. Milletvekili Arzu müəllimin müsahibəsini götürmüşük. O da onunla çox yaxın idi. Onun müsahibəsini də izləyək. Ondan sonra söhbətimizə qayıdaq. İlk növbədə Qənirə xanımın bütün yaxınlarına, Qənirə sevənlərin hamısına başsağlığı verirəm. Başları sağ olsun. Qənirə xanım bir tək Tovuz elinin yox, Türk dünyasının, bütün dünyanın siyasətində öz çəkisi olan bir xadim idi. Qənirə xanım mənimlə çox münasibəti həddən artıq isti olan, bir dost münasibətimiz olan bir el obamızın bir qızı idi. Yəni, tək deputatlıq deyil, bizi çox müqəddəs tellər də bağlayırdı. Çoxsaylı seçiciləri daim onda bir ümit yeri görürdü, onda bir işıq görürdü. Çünki özü işıqlı bir insan idi, özü aydın bir insan idi. Sonuncu dəfə, keçən həftənin 5-ci günü görüşdük, bir sıra tədbirlərimiz vardı. Qismət yəqin buyurmuş, sonra artıq xəstələndi. Və demək olar ki, hər gün biz orada olduq, bunun hər dəqiqə sağlayacağını gözləyirdik, ümitlə gözləyirdik. Bir daha başsağlığı verin. İlham müəllim. Buyurun. Şeiri yəqin dinlədiniz. Bəli, elə o şeir kövrətdi məni. Şeir Qənirə xanımındı. Mən düşünürəm ki, bundan sonra Qənirə xanım oxumayanlar da kitablarını əldə edib oxumağa çalışacaq. Bəli. Çünki o çox dərin yazıb. Onun, mən kitabını oxuyub, səhərə qədər ağladım ki, bu qadının bir sevgi ülvi hissi. Hər insana nəsib olmur, təmiz, saf. Ülvi bir, pak olan bir sevgi. Bəli. Qənirə xanımın dağ boyda, ürəyində dağ boyda sevgisini apardı özü ilə. Bəli. Bax, bütün şeirlərini oxuyan bilər ki, Qənirə xanım öz sevgisinə necə sadiq olub, amma gəlinlik paltarını giyə bilməyib anasının söylədiyi kimi. Bəli. Amma bütün həyatını, ümrünü millətinə həsr elədi. Onu nə qədər sevən var. Sadəcə onu xoşbəxt eləyən, onu sevənləri. Öz sevgisindənsə, nakam getdi. Bəli. O şeirdə də deyilməz, səninlə günahı da sevdim. Bəli. Sizə bir söz deyim. Deyirlər ki, hər bir möhkəm qadının hansısa bir zəif bir cəhəti olur. Bəli. Qənirə xanımın nə idi zəif cəhəti? Bildirməzdi heç vaxt. Heç vaxt bildirməzdi, heç vaxt dəyilməzdi, heç vaxt sınmazdı. Gözünün yaşını kimsəyə bəlli etməzdi. Həmiş onun nur üzü gülürdü. Mən deyim onun zəif. Zəif tərəfini deyim mi? İlham əl. Reklamlara keçək ondan sonra inşallah. Zəif cəhəti siz deyərsiniz, zəhmət olmasa. Gəlin əziz tamaşaçılar, reklamları baxaq. Ondan sonra yeni də SBS kanalına dönək. Çox maraqlı verilişimiz olacaq.
hiçliğe çevrildim. Ben eşk adlı tek hecaya çevrildim. Ben atıp sana doğru çevrildim. Kapını aç bu kuluna ey Rabbim. Ben var iken bir heçliğe çevrildim. Ben eşk adlı tek hecaya çevrildim. Beni atıp sana doğru çevrildim. Kapını aç bu kuluna ey Rabbim. Kapını aç bu kuluna ey Rabbim. Teşekkür ederim. Rəbbim Qənirə xanımın məkanını cənnət eləsin. Bayaq millət vəkili Arzu Nağıyevin müsahibəsinə qulaq astıq. İndi isə istəyirəm ki, hörmətli millət vəkilimiz Aydın Mirzəcanzadənin ürək sözlərini dinləyək Qənirə xanım haqqında. Mən onu jurnalistik fəaliyyətindən tanıyıram, münasibətimiz olur. Sonra parlamentdə birlikdə fəaliyyət göstərdi, xarici səfərlərdə tez-tez oldu, regionlara səfərimiz oldu. Parlaq bir obrazıydı. Belə insanlar həyat az qaldı. Bu insan özü üçün yaşamadı. Bu insan bir həyatında bir neçə həyat yaşadı. O insan vətənə qulluq üçün bu dünyaya gəlmişdi. Xalqın dinləmək, xalqın səsini yüksək tribunalardan söyləmək üçün bu dünyaya gəlmişdi və çox uğurla üzərinə düşən misiyanı yerinə yetirə bildi. Çox saylı kitabların müəllifidir, ciddi araşdırmalar aparır.
hər parlament iclasında nəsə yeni, maraqlı bir məsələ qaldırırdı. Təkcə qaldırmırdı, eyni zamanda həll yollarını da göstərirdi. Qəndirə xanım cəmiyyətdə bir boşluq yaratdı, getdi. Allah rəhmət eləsin. O bizim üçün sözün əsl mənasında çatışmayacaq. Buyurun Nuriyə xanım. Fikirlərim yarımçıq qaldı, reklama keçdik. Bu mahnını da mən oxudum, onun çox xoşuna gəldi, hətta ağladı. Bəli. Dedi ki, məni duyub oxumusa, mən onu duyurdum. Çünki biz onun bütün mövzularda dərdləşirdik. O, bəlkə də heç kimə demədi, söhbətləri mənlə edirdi. Və bütün ifa etdiyim musiqilər və yazdığı olmuş sözlər ki var, hamısının tarixi var, hamısı mənə danışıb. Necə oldu ki, bu mahnı yarandı? Necə oldu bu şeir yarandı? Bayaq dedim ki, onun ən zəif tərəfi. Bəli. O güclü qadın idi. Çox güclü idi, yəni zəif deyildi o. Zəif olsaydı, buralara gəlib çıxmazdı. Zəif insan tribunalardan haqq səsini bu qədər deyə bilməzdi. Hər güclü qadının da bir zəif bir an olur. Mən deyəcəm zəif. Bax, onu istəyirəm ki, artıq... Deyəcəm indi. Buyurun. Ən zəif tərəfi onun çox sevməyi idi. Hər şeyi çox sevirdi, ifrat dərəcədə bağlanırdı. Dostlara da, ev ailə üzvlərinə də, vətənə də, dövlətə də, dəyərlərə də, həyatda nə var idisə, hər şeyə ifrat dərəcədə sevgisi var idi və təbii ki, özünün də bir sevgisi var idi. İfrat dərəcədə sevmək, Allah da bunu istəmir və özündən başqa. Hamını sevirdi, hər şeyi sevirdi özündən başqa. Özündən başqa. Onda gəlin millət vəkili Ceyhun Osmanlının müsahibəsini dinləyək, yenidən söhbətimizi davam edək. Gənirə xanım deyəndə ilk növbədə ağla fədakar bir insan gəlir. Yəni, onun bütün mahiyyəti əslində möhtəşəm bir insan olmaq idi. Sözün böyük hərfləri ilə bir insan idi. Çünki onu idarə edən əsas instinkt vicdan idi. Çünki mən onunla dəfələrlə xarici səfərlərdə olmuşam. Görüş aralarında məqalələr yazırdı, növbəti çıxışların mətnini hazırlayırdı. Birdən çox ölkənin tanınmış bir ictimai, siyasi xadimi idi, amma ilk növbədə böyük bir insan idi. Həm Türk dünyası üçün böyük bir içkidir, həm ümumiyyətlə dünyamız üçün böyük bir içkidir, həm də deyərdim ki, insanlıq üçün böyük bir içkidir. Allah rəhmət eləsin. Əzizlərim, hal-hazırda Space kanalında Yaxşıya Doğru proqramındasınız. Bugünkü mövzumuz birinci, ilk öncədən gözəl bir xanım, dəyərli şəxsiyyət, Azərbaycan və Türkiyənin dəyərli bir xanımı, millət vəkilimiz Qənirə Paşayeva haqqındadır. Onun üçün də onun sözlərinə yazılan mahnılar oxundu, dəyərli sənətkarlarımızın ifasında və Türkiyənin Azərbaycanda olan səlahiyyətli səfiri məhz ekskluziv olaraq Yaxşıya Doğru proqramına müsahibələr verdi. İndi mən istəyərəm ki, xalq şairi Nərman Həsənzadə və Ramiz Rövşən, şair, professor, ədəbiyyatşünas, alim Vüqar Əhmədlinin də müsahibəsini izləyək, ondan sonra söhbətimizə davam edək. Buyurun. Qəni xan bizim əlçimiz, qəni xan yaşayır. Qəni xan ürəyimizə aparır, ürəyimizə də qaytarır. O qızın qanında, Tomrisin qanından qanında qan var. Oyadırdı xalq. Qəhrəman qız idi. Ən işıqlı xanımlardan biridir. Həm gözəl idi, həm də işıqlı idi. Ruhu şad olsun. Mən ham yaşayır o kədər. Çünki çox millət vəkili kimi də əsl millət vəkili. Həkim olub ilk. Bax, o həkimlik şari təkimlikdir. İstədirisi də onda vəkillikdir. Sən cəmiyyətin ağrıyan yerlərini göstərməlisən. Əsli budur. Qəndə xanım üçün böyük iş, xırda iş yox idi. İnsanlara, onun millətə aid olan hər nə varsa onun üçün əsas şeydir və belədir. Allah ruhunu şad eləsin, ruhunu şad eləsin. Televiziyadan tanıyırdı, peşəkar telejurnalist kimi haqq sözünü deyən
Sonra da milletvekili seçildi. Qənirə xanım görkəmli dövlət xadimiydi. Tədqiqatçı, alimiydi. Fəlsəfə doktoru, profesör. Xalqın, Azərbaycan xalqının, Türk dünyasının sevimli bir qızıydı. Nə deyim, var o, çox böyük iş idi xalqımız üçün. Dövlətimiz də, dövlət rəhbəri də sağ olsun. Elə xəstəxanada yatandan ilgiləndi. Əmsi demiş ki, biz çox gənclər yetim qaldı. Ruhu şad olsun, Allah rəhmət eləsin. Qənirə xanım həm həmkarımız, həm dostumuz. Ümumiyyətlə bir sözü var idi. Zəng elirdi, haçanı götürürdü, deyirdi, gözəl bacım, necəsən? İndi mən ona demək istəyirəm, gözəl bacım, özün öz kitabını yazdın, getdin. O kitabı hazır qoydun, getdin. O kitabın içindəki vərəqləri biz vərəqləyə, biz bitirməyəcəyik onu. Biz onu elə vərəqləyəcəyik qalacaqdı. Çünki o elə bir ssenari, həyatını elə bir ssenari qurmuşdu. Onun üçün hər şey tələsirdi. Gecikəcəm, bunu eləməliyəm. İndi sanki ölümünə tələsir. Ölümə tələsir. Yox, elə bil ki, o bilirdi ki, o tez dünyasını dəyişəcək. Onun bu həyatda görə biləcəyi işlər var idi. Eləyəcəyi yaxşılıqlar var idi, o tələsirdi o yaxşılıqları eləməyə və çatdırmağa. İndi mən demək istəyirəm, gözəl bacım, Allah sənə rəhmət eləsin. Biz artıq bayaq qeyd elədim, bizim həmkarımız Lamiyə xanım Ələkbərova da öz fikirlərini dedi. Həmkarıq, jurnalistik. Allah bütün şəhidlərimizə rəhmət eləsin və Qənirə xanımın məkanını cənnət eləsin. İndi isə mən istəyərdim ki, Aygün Səmədzadə haqqında bəstəkarımız, dəyərli bəstəkarımız, ondan sonra xalqımızın gözəl qızı və Qənirə xanımın yaxın dostu olan Aygün xanım Səmədzadənin müsahibəsini qeyd edək. Azərbaycanın başı sağ olsun, bütün Türk dünyasının başı sağ olsun. Çox, çox ağırdır. Yaradıcılıqdır, dostluğumuz, əməkdaşlığımız da var idi. Yəni, əslində ilk dəfə mən onunla elə onun mənə şeirlərini təqdim eləyəndə tanış olmuşam. Elə ilk gündən onunla yaxınlaşmışam, biri 20 ilə yaxındır, yəni dostluğumuz var idi. Özümü bir dənə oyla təsəlli tapıram ki, bütün ən sevdiyi yazdığı şeirlərinə musiqi yazmışam və o mahnıları çox sevirdim və əl yazmaları var məndə. Elə bir ki, bir əlimə, çiynimə qoyulan əllərdən biri getdi də, belə deyim. Bizim tam başqa bir münasibətimiz olub, ailəlikcə, yəni dost olmuşuq da. Mən onu həm də başqa Qənirə kimi yadımda saxlamağa çalışacağam. Buyurun, Nuriyyə xanım. Hər kəs öz fikrini söylüyor. Nuriyyə xanım, yol yoldaşı olmuşsunuz da. Xarici öyle, xarici de bir yurda olmuşsunuz. Siz de, Gülyana xanım da, Azərbaycanın təmsil edilmişsiniz. Bilirsiniz, həmişə biz onun yanında bilirsiniz, çox olurduq da. Çox çağırırdı, bizi dəvətli eləyirdi. Gecə də evində qonaq olanda deyirdi, dur gəl. Da sual vermirdim, nəyə gəlim. Dururdum, gedirdim. Biz soruşmurduq. O bilirsiniz, niyə belə idi? Biz onunla, Gülyana da, mən də təmənnasız dostlarıydıq. Biz çoxları bizə deyirdi ki, millət vəkili var yanınızda, sizin nəvecinizə, gəl düzünü deyək də, biraz açıq danışaq. Nəvecinizə millət vəkili var yanınızda, rəfiqəniz, dostunuz, heç bir probleminiz yox, nə istəyir. Mən and içirəm ki, Allaha, hələ mənim yadıma gəlmir ki, mən ondan bu qədər qasrol səfərlərində olum, Bakıda, rayonlarda, hansısa bir tədbirdə olum, mən ondan təmənna, güdüm, nəsə xaiş eləyim, nəsə bir özümə aid bir şey istəyim. Ona görə də çox istəyim. Heç vaxt mən ondan heç nə xaiş eləmirdim və təmənnasız idi bizim tədbir. Çoxları deyirdi ki, dünyanın o başına gedirsiniz, gəlirsiniz, yəni siz oradan bir qanarar falan. Dedim ki, yox, qanarar nədir? Biz ölkəmiz adına gedirik. Ölkənin adına gedirik. Ölkənin, dövlətin adına gedirik. Yəni, biz gedirik və qayıdırıq. Və mənim üçün qurur hissidir ki, mən ölkəmin musiqisini, mədəniyyətini
gedib bir başqa yerdə təmsil edirəm. Ən böyük qazancım budur. Bəli. Yəni həqiqətən də bizim heç bir təmənnamız olmayıb. Heç vaxt mən Qənira xanımla özümlə bağlı nəsə xahiş eləyim, nəsə istəyim. Heç vaxt hətta sizə bir söz deyim, üzr istəyirəm. Çünki mən Qənira xanımı da yaxından tanıdığım bir insan kimi. Ona görə də o bizə ərk eləyirdi. Bəli. Həmişə çağırırdı ki, durun gəlin. Mən sizə bir söz deyim. Çoxlarının bəlkə də bu acığı gələr. Qənira xanımla sui-istifadə eləyən insanlardan Qənira xanım həmişə qaçırdı. Hiss eləyirdi. Bilirdi, İnanın, o hamını bilirdi. O hiss eləyirdi. Sadəcə yola verirdi. Bilirdi. Ətrafında bəli. Onun gözəl xanım dostları var ki, var, bəli, biz sənət aləmində deyə tanınan dostlarıyıq. Bəli. Amma onu tanınmayan modelyer Afa xanım. Bilirəm. Rafa xanım, Rəfiqə xanım. Yazgül xanım, Arzu. Gözəl həkim bəli. Yazgül xanım. Arzu, nə qədər sədaqətli donar. Elnurə, jurnalist bizim bir çox dram ssenarili filmlər çəkən qısa metraj. Yəni bu ətrafında İradə xanım, bir çox da çoxdur bəli, bəli. Yəni o xanımlar işgüzar xanımlar idi. Öz biznesini quran və yardımlarda onun ətrafında onlar da ondan cəmləşirdilər və ondan birgə bu onlar da o işdən zövq alır ki, Qənira xanım əgər bu addım atırsa biz niyə eləməyək? Gəlin hamımız onun kimi olaq. Gəlirdi, dəstək olurdu. Onu oxşuyaq. Hətta bir dəfə mənə zəng elədi ki, bacı demirəm, Gülyanaq demirdim. Bacı. Hə, Türkiyədə iki türk dünya iki türk dünyasının iki böyük şairinə tədbir elədi. Abdurrahman Qarakoç, Bəxtiyar Vahabzadə Manisada. Gedərsən Qənira xanım, nə gedəcəyik, amma biz Bəxtiyar müəllimin sözlərini olan mahnıları oxumaq üçün musiqiçi dedi, gedər musiqiçilər. İnanın, ona o qədər sevgi var ki, mənim bütün musiqiçilərim, hətta o ikiz qardaşlar İlqar və Yusufzadələr və ansamblım, hamısı təmənnası. Gülyana xanım, biz Qənira xanımı yanındayıq. Yəni, bu insan hamının ətrafında birləşdirə bilirdi. Gülyana xanım, Nuriyyə xanım, məndə olan məlumata görə, mən indi redaktorumuz bəyə qeyd edir ki, deməli, Aygün Səməzadə bildirib ki, Tarix xanımdan söhbət eləyəndə bildirib ki, Qənira xanımın bugünə qədər heç vaxt, heç yerdə səslənməyən şeirləri, əl yazmaları Aygün Səməzadədə var. Yəqin ki, ola bilər. Bu, böyük bir sənnamədir. Ola bilər. Ola bilər, çünki o bir bəstəkardır. Onları musiqi bəstələyə bilər, yenidən işıqlandıra bilər, deməli, onu təqdim eləyə bilər. Deməli, onun nə qədər ki şeirlərinə mahnılar bəstələnəcək, nə qədər ki o mahnılar oxunacaq, Qədirə xanım yaddaşlarda qalacaq, yaşayacaq, xatirələrdə. Elə insanlar var ki, ruhən yaşayırlar, amma yoxdurlar. Mən deyirəm, daha hər birimiz gedəcəyik dünyadan. Bəli. Amma gedəndə də şərəfli ölüm bəli. Var da. Bəli, bax bucu. Bu qədər sevgi ilə, bu qədər hörmətlə dünyadan getmək hər adama nəsib olmur. Yeri gəlmişkən, mən icazə verim, mən bayaqdan fikir verməmişdim. Sonra fikir verdim, mən qazimizi bağırma basılır. Buyurun, buyurun. Mən çox üzr istəyirəm diqqətsizliyimə görə. Bu xalq mərhəməti ilə, şücayəti ilə, cəsarəti ilə, qəhrəmanları ilə, belə qaziləri ilə, xalqı ilə, dövləti ilə, dövlət başçısı ilə güclüdür. Biz bir yerdə güclüyük. Bir yumruq, dəmir yumruğun ətrafında birləşmişik. Və o dəmir yumruq düşmənlərə gücümüzü sübut elədi. Bax, görürsünüz, o da şərəfli ölümdür. Amma şükür aramızda olsanız belə, siz canınızı vətən, torpaq uğrunda fəda etməyə hazır olan oğullarsınız. Biz sizə baş əyirik. Bir anlıq sizi Allah bizim aramıza qaytarıb yarımcan. Elə mən Amma istəyirəm. Amma şəhidlərimizə də Allah rəhmət Amin. Eləsin. Bunlar da şəhid ola bilər. Amin. Amma diriykən onlar şəhidlərdən fərqlənmirlər. Çünki Bəli. Onlar yaşayırsa aramızda Bəli. Bizim qəhrəmanlarımızdır. Bəli. Allah sizi qorusun. Mən olur. İstəyirəm ki, studiyamızda olan qəhrəmanımızı təqdim eləyək. Vətən müharibəsi iştirakçısı, cəsur döyüşçü, Füzulinin azad olunmasına görə, Şuşanın azad olunmasına görə medallarla tərtif olunan Adəm Məmməzadəni təqdim edirəm. O bir qəhrəmandır. O Azərbaycan igididir. Bu qəhrəman öz qəhrəmanının axtarışına gəlib bura. Çox maraqlıdır. Alqışlayaq xahiş edirəm. Azərbaycan igidlərinə, qəhrəmanlarına,
Kəndin o şuşuya qalxan o. Özü bir qəhrəman ola, bir qəhrəmanımız bir qəhrəmanını axtarır. Bəli, bir ayağını itirsən belə, sənin ora qalxanı yürüyən ayaqlarına qurban olum, əlinə qurban olum, ürəyinə, o qeyrətinə, mərdliyinə qurban olum. Sənin kimi bir çox elə əsgərlərimizin, oğullarımızı dünyaya gətirən atalar, analar var olsun. Bəli, mən belə qəhrəmanı, belə qəhrəmanları yetişdirən, boya başa çatdıran anaların başında, başına baş əyirəm qarşılarında, onların əllərindən öpürəm. Onlara deyirəm ki, var olun Azərbaycan anaları. Bax, belə oğullar böyüdü, şəhid anaları, qazi anaları, belə oğullar, belə iyidlər. İnanın ki, biz yaşasaq da dünyadan köçüncə sizin xəcalətinizdən çıxa bilmərik. Çünki haqqınızı bizə həlal edin, qazi anaları, şəhid anaları. Qarşınıza baş əyirəm, bir daha deyirəm. Bir də deyirəm, sosial problemləri olanlar, xəstəlikdən əziyyət çəkənlər, yaxınlarını axtaranlar, barışmaq istəyənlər, bir sözdən həyatınızda narahatlıq varsa, çətinliklə üz-üzədirsə, çətinlikiniz varsa, axtaracağınız, deyəcək qapınız yoxdursa, bircə Space-in qapları açıqdır. Yaxşıya doğru proqramı həftə içi 5 gün saat 12-də 10-dan 11-ə qədər gələ bilərsiniz bura, amma 12:00-da bizim veriliş başlayır. Qaynar xəttimizə zəng vurun. 055-254-51-04. Mən bir şey demək istəyirəm. Mevlana'nın belə bir fikri var. Ümidin qıranlar, çətinə düşənlər diqqətiniz məndə olsun. Əgər sənin gözəl simanda görürsən ki, o siman artıq sən deyilsən. Çünki o fikirdən, dərddən siman dəyişir. Əgər qəlbin dolubsa, əgər o gözəl gözlərindən yaş süzülürsə, deməli, Allahım səni sevir. Çünki Allahın ən sevimli bəndəsisən. Çünki Allah sənin dualarını istəyir. Ona görə də Allah o gözyaşlarını yerdə qoymur. Onun üçün də dua eləyin və Allahdan öz istədiklərinizi istəyin. Ümidinizi həyatdan qırmayın. Bilin ki, yeri göyü yaradan Allah heç kimi darda qoymur, heç kimi çətinlikdə qoymur. Hər qaranlıq gecənin işıqlı bir səhəri var. Bunu unutmayın və bizim qapımızı döyün. Allah bizi də yetirib ki, sizi kimi darda olan insanlara dəstək olan sadəcə bir vasitəçiyi. Və bunu real şəkildə siz görəcəksiniz. Bir telefon zəngi, bir müraciət sizin qapınızda hazırıq. Reklamlara keçid eləyək, sonradan söhbətimizi davam etdirəcəyik. Kəpəz Hospitalın baş sponsorluğu ilə yaxşıya doğru verilişinə baxırsınız. Bayaq qeyd etdiyim kimi, bizim cəsarətli döyüşçümüz, qəhrəmanımız, qazimiz, başımız tacı, dəyərli Azərbaycanımızın dəyərlisi, İgid oğlu, Adəm Məmməzadə. Adəm, al mikrofonu, buyur qardaş. Bu bir fatihdir, o bir qəhrəmandır, o bir döyüşçüdür. İgid Azərbaycan oğludur, nə xoş halımıza ki, bu günləri bizim verilişimizə gəlib və yüzlərlə, minlərlə belə qəhrəmanların demək olar ki, bizim verilişimizə gəlib. Gəlin Adəmi, süjetimizi izləyək, görək,
görək Adəmin bura gəlmə səbəbi nədir? Əslində Adəm tanımadığı tanışının axtarışına gəlib. Çox maraqlıdır. O kimdir? Bu qəhrəman hansı qəhrəmanı axtarır? Bunun qəhrəmanı kimdir? Bir anlıq süjet 44 günlük müharibənin o keşməkeşli, şücayətli, acılı, qürurlu bir məqamlarını xatırladacaq. Ora aparacaq. Gəlin baxaq. Mən Məccadə Adəm Güləsanoğlu, Hacı Qabağan Kovan kəndində anadan olmuşam. 1999-cu təvəllüdüm. 2017-də əsgərliyə getmişəm. 2019-da qayıtmışam. Sentyabr ayının 29-u mənə döyüşə çağırmışdılar. Oktyabr ayının 1-i də biz döyüş bölgəsinə çatdıq Füzuliyə. Oktyabr ayının 15-i Qaraxanbəli kəndində yaralandım. Yanımda həmin günü bir uşaq var idi Oruc adında. O da şəhid oldu. Mən şəhid oldum ki yaşasın. Və bizi kəşfiyyat bölüyü çıxartdı oradan, oradan o yüzden xatırlamamış. Həmin gün oradan da müddətdən artıq hərbi qulluqçu vardı. Bizim aramızdakı diyaloqda, danışıqda biz zarafatlaşmışdı və o boyun baxsın, mənim boynuma taxmışdı. Demişdi ki, sağ qalsaq görüşərik. Adı haqqında heç bir məlumatım yox idi, yəni öz haqqında heç bir məlumatım olmamışdı. Sadəcə həmin onun deyib, boyun bağını taxmışdı mənim boynuma. Həmin gündən bura axtarışlarımdan, yəni orada sağ qalan insanlardan da bir-iki nəfər tanıyırdım yəni oradan uşaqlarla. Onların da yadında qalmamışdır. Şəhid olduğum ya da sağ qaldığı arasında heç bir məlumatım yoxdur. Sadəcə axtarıb tapmaq üçün müraciət elədim. Yəni axtarım tapmaq. Həmin insan mənim üçün çox maraqlıdır. Hər halda yəni iki dəqiqənin içində diyaloq qurmaq, yəni danışıb bir insanın üzünü güldürmək asan bir şey deyil həmin vəziyyətdə. Həmin gün onu eləmişdim. 3 ildir mən o boyunbağını hələ indiyəcən çıxartmamışam. Heç bir əməliyyatımda da onu çıxartmalarına icazə verməmişəm. Mən qospitalda 2 dəfə ayılıb gözümü açanda həkimdən, yəni evimizə zəng eləməmişdən əvvəl həkimdən o boyunbağını istəmişəm ki, onu ver, mən sonra danışacam. Yaşayırsa da, yəni istəyərəm görüşmək. Əgər bu videonu görürsə, yəni bu çəkilişi görürsə, mənə tapsın, yəni mən istəyərəm ki, bunu tanış olmayan bir insan. Düşmənə qan ağladan, öz gücü ilə, hünəri ilə şücayət göstərən qəhrəmanımız öz qəhrəmanı üçün göz yaşı tökdü. Necə ağlamayaq, necə ürəyimiz dağlamasın, necə təsirlənməyək. Doğrudan da həyat qəribədir. O da bir qəhrəman axtarır. O qəhrəman kimdir? Adəm. Bilmirik. Bir də canlı-canlı. Eşidək, Adəm qardaşım, səbirli ol. Elə deyib də sənə, sağ qalsam, bu boyunbağını mənə geri qaytararsan. Şəhid olsam, əmanətim səndə qalsın, yoxsa səndən eşitmək istəyirəm. Qəhrəmanı tanıt bizə, sənin qəhrəmanın kimdir? Sujetə dediyim kimi adı haqqında heç bir məlumatım yoxdur. Sadəcə həmin gün boyunbağını verəndə sağ qalsaq görüşəyi demişdi. Üç ildir ki, mənə də məlumatım yoxdur. O boyunbağı səndədir Adəm. Onu göstərə bilərsən. Bəlkə çıxardıb verirsən mənə.
əgər boyun bağının üstündə adı yoxdur, ad yoxdur, ad yazılmayıb, hə? Mən istəyirəm. Aça bilmirəm. Bəlkə sən aça bilərsən ki, bunu qabağa... Üç ildir Adəm bu boyun bağını boynundan çıxartmayıb. Görün, əməliyyata gedəndə belə dönə-dönə deyib ki, əmanətimi qoruyun. Yeri gəlmişkən, Adəm 18 dəfə əməliyyat olunub. Asan deyil. Bu insan taleyidir. Bu bir gəncin canı ilə, qanı ilə vətənə sevgisidir, sübutidir. İndi gəlin, Adəm kimi nə qədər qazilərimiz var. Onlar düzdür, Allah şəhidlərimizə rəhmət eləsin. Adəm kimi qəhrəmanları isə gündə neçə dəfə ölüb diriliblər və onların yanında psixoloji nə qədər təsirlərə məruz qalıblar, ver mənə görüm. Bir ad, bir işarə, nəsə varmı Adəm? Adəm, bəlkə bu əmanəti sənə verəndə, inanın, əlim titriyir. Elə bir müqəddəs bir nəyəsə mən əlimdə saxlamışam. Çox ehtiyatla. Deyirəm, bəlkə o məqamı görən, o hadisəyə şahidlik olan bir döyükçü yoldaşınız olub. Bir ad, bir işarə. Necə idi, kimə bənzirdi, saçı, boyu, rəngi, kimi axtarırıq biz? O qəhrəmanın adını bilmirik. Bəlkə buradan tanımadığımız bir qəhrəmanın izinə düşmüşük. Çox çətindir. Belə qəhrəmanlar çoxdur. Üzü siması yadındadır. İnşallah ki, İlham əlim, bəli. İnşallah ki, efir vasitəsilə izləyənlər, bəlkə də digər döyüş yoldaşları da bunu bilir, görüb. Təbii ki, o döyüşlərdə çox çətindir, bu haqda danışmaq çox çətindir. Onu yaşayan daha çox bilir. Bizim bu igidlərimiz gerçəkdən böyük bir qəhrəmandılar. Mən arzu eləyərdim ki, elə mən də gül yanaqda Adəmin, evli deyilsən ki sən, ya evlisən, subaysan. Arzu eləyərdim ki, biz Gülyanaqla onun toyunda iştirak edək. Toyunda iştirak edək inşallah. Gülyanaq xanım, Nuriyə xanım. Və həmin o adam ki, kimdir ki, o balamız da tapılsın. Sağdırsa, yəqin ki, televiziya vasitəsilə bu boyun bağının sahibi, sənin döyüş yoldaşın sağdırsa, üzə çıxsın, gəlsin. Elə o, bu efirə, bu studiyaya gəldiyi zaman bizi də dəvət edəsiniz. Bəli. Bilmirəm, yəni o böyük bir xoşbəxtlik olar, elə bizim üçün də. Bilirəm ki, bu qədər döyüşlərdən keçən bir igid, heç nədən qorxmayan, ağlamayan, amma baxırsınız ki, göz yaşlarını saxlaya bilmir. İnsanın bir həssas, hər bir insanda bir həssas nöqtə var da. Baxın, yəni görün, nə qədər onu ona təsir eləyir ki, yoldaşından ayrı düşmək. O, boyun bağının sahibini axtarır və 3 ildir də boynunda gəzdirir. Bu, çox böyük bir vəfadır. 18 ili, 3 il. 3 il, 3 il, 2020-ci ildə. 3 il. Verib, Füzuli rayonu. Bəlkə də sən belə yaralı olanda səni o ağır vəziyyətdə yardımı da deyib, bilmir. Deyir, gözüm açanda, yəni heç nə bilmirdim. Bəlkə də səni o çətin anlarda dayaq durub, səni o vəziyyətdən sürüyüb çıxardı anlardan biri olub, bilmirəm. Bəli. Kimdirsə hər halda özü sağ salim olsun təki. Amin. O da bir əskərdir. Amin. O da bir anabalasıdır. Amin. Gör, indi o anda bunlar hər saniyənin belə ömür o qədər şirindir, torpaq o qədər şirindir ki, bunlar torpaq yolunda uftimədən canını fəda eləyib. Amma o saniyələrin hökmünə bax ki, bilmirdilər ki, başlarına nə gələcək. Bəli. Gülyana xan, mən demək istəyərdim ki, Adəm,
Adem, bak kardeşim, bize bir ipucu ver. Hansı döyüş bölgesinde olanda bunu sana verdi? Kendinde. Füzuli rayonu, Qaraxan Bəyli kendi. Bir de özün qeyd elə Adem. Özü müraciət elə, bak səni eşitdilər. Bizim igidimiz, bizim qəhrəmanımız. Müraciət elə, bir igidi axtarırıq, bir qəhrəmanı axtarırıq. Hansı döyüş bölgəsində olur? Səslən, səslən qardaş. Hansı döyüş bölgəsində, nə zaman, necə, nə formada, ay neçəsi idi, bəlkə onu xatırlayırsan. 15 oktyabr. 15 oktyabr. Füzuli rayonunda. Ərazidə təkcə siz tək idi, iki viz idiniz, yoxsa digərlər? Xeyr, digərlər. Mən yaralı olduğum anda onlar məni çıxartmışdılar. Bəli, var idi. Sadəcə orada olan insanlardan mən bir neçəsində danışdım, onlar xatırlamırlar. Yəni, hadisəni xatırlayırlar boyun bağının mənə verilməyin, amma o insanı xatırlamırlar. Onlardan kimisə adını xatırlayırsan mı? Yanında xatırlayanlar var yəni bunun. Görənlər var. Görənlər var, bəli. Kimisə xatırlayırsan mı? Adlarının kimisə yadında qalın mı? Onların əli ilə tapaq. Mənim öz döyüş yoldaşım Ağzada Talih var. Yəni, o da orada olmuşdu, amma adım bilmir. Ağzada Talih? Bəli. Cəllabad rayonu. O da adı. Cəllabad rayonundan. Ağazadə Talih. Talihin heç olmasa o insanın siması yadındadır mı görəsən? Yəni, mən Talih ilə indiyin özünə də münasibət saxlayıram. Yəni, biz ikimiz bir yerdə çalışmışıq. Ağazadə Talih'i tanıyan varsa, zəhmət olmasa bizə məlumat versin qaynar xəttimizə. Oktyabrın neçəsində olub sizin döyüşünüz? Oktyabrın ayın 15-i. Oktyabr ayın 15-də Füzuli rayon Qaraxanbəyli kəndində gedən döyüşlərdə, demək, sənin boyuna, o boyun bağını sənə təqdim edən əsgər yoldaşın sən yaralı ikən səni oradan çıxardanda bu boyun bağını verib sənə. Yəqin ki, bizi izləyən televiziya tamaşaçıları da bəlkə də elə onun özü də səni izləyir. İnşallah mən düşünürəm ki, bu boyun bağının sahibi tapılacaq, gələcək bu studiyaya. Onda bizi də, Gülyanağı da, məni də çağırarsınız. Biz də gələcəyik. Çünki çox kədərlidir. Sən özün hansı bölgədənsən? Hacıqabıl. Hacıqabıl. Hacıqabıldan gəlib. Mən Allahıma inanıram. Siz də bilirsiniz mənim içimdə olanı. Mən inanıram ki, o qəhrəmanımız sağdır. Mən inanıram ki, o qəhrəman bura gələcək. O döyücü yoldaşını qucaqlayacaq. Bax, bu... O qəhrəmanların ikisini bir yerdə təqdim eləyəcək. Və ömür boyu dostluğunuz davam edəcək. Qan yoldaşı, can yoldaşı və döyüşlərdə bir-birinə sipər olan, döyüşlərdə bir-birinə dəstək olan qardaşları ölüm belə ayıra bilməz. İnanıram, bax bunu biz tapacağıq, bunu verəni və buradan mən səslənirəm. Axtarışda olan o qəhrəmanımızın boynuna taxacaq Gülyanaz xanımla, Gülyana xanımla, Nuriya xanımla və bizim Kəpəz Qospitalımızın gözəl estetik, plastik cərrahı Nigar xanım Bayramova bizi burada olacaq inşallah. Buradadır saç qaş həkimi, demək olar ki, Azərbaycanın bir nömrəli həkimi. İnşallah. Bax, bir yerdə. Mən də çox arzu edirəm ki, həmən qəhrəman həyatda olsun. Amin. Hamımız onu birlikdə burada qarşılayaq. Əziz, əziz və mühtərəm Azərbaycan xalqı, bizi izləyən tamaşaçılarımız, mən sizə kömək istəyirəm, dəstək istəyirəm, bir qəhrəmanımızın axtarışı üçün kömək istəyirəm, bir qazim üçün kömək istəyirəm. Çünki Adimin həyatını, psixologiyasını yaxşıya doğru dəyişmək bizim borcumuzdur. Bu insan 3 ildir yatmır, dincəlmir, narahatdır. Öz əmanətini sahibinə vermək istəyir. Adəm, bir söz demək istəyirəm. Əgər bunu deyirib pis deyək ki, yaxşıya doğru. Əgər o insan şəhidlik ali zirvəsinə ucalıbsa, onun gedək məzarını ziyarət eləyək. Sağdırsa, qapısını döyək. Biz evinə gedək, qucaqlayaq. Hamımız ona göz aydınlığı verək, qucaqlayaq.
Amma Adəmin narahatçılığı son olmalıdır. O sona da biz yaxşıya doğru proqramı olaraq nail olacaq, dəstək olacaq. Bunun sona qədər gedəcək. Adəm, sənin dilindən eşitmək istəyirəm. Uca boydu, bəstə boydu, enli kürəkdi, cılızdı. Necədi? Qaraşındı, sarışındı, gözləri, çəhrayıdı. Həmin anda yaralı olduğum üçün, yəni, barəsində heç bir şey xatırlaya bilmirəm. Yəni, tükümən xərək... Bəs rütbəsini necə xatırlayırsan? Xeyr. Gizir idi, komandir idi. Bir məlumatım yoxdur. Xəbərin yoxdur. Xilas edərkən boyun bağını verdi ki, sən sağ qalsan. Bəli. Bəlkə də özləri yenidən döyüşə qatılıb deyə ümidini üzüb ki, bəlkə bu sağ qalar bunu qoruyar. Tək ki, sağ olsun. Amin. Adəm, bəlkə könüllülərdən idi. Bəs qiymi əskər formasında idi. Bizim daxili qoşunlarımız var, milli qvardiyamız var, ondan sonra könüllülərimiz var idi. Yəni, orada çox insanlar olub, əskərlərimiz olub, çox oğullarımız olub. Həmin qiyimdə İlham müəllim, hamısı bir-birinə bənzir. Bilirəm. Adam heç balasını seçə bilmir ki, bəli, axtarıb ki, hansı idi balam. Hamısı bəli, sənin balan olur orada. Yəni, o qiyimdə hamısı bir-birinə oxşayırlar. Bəli. Gülən xan, bizim hərəmiz, necə deyim, bir ümidə, bir kəlməyə ehtiyacımız var. Bəlkə onun şivəsindən... Məsəl üçün, bilirəm ki, Şirvanlılar, ondan sonra Şəkillilər, Hac Qabullar, hər ənin özünə aid bir şivəsi var. O mütləq orada... Bəlkə o anda xatırlamırsa, onları heç xatırlamaz. Amma sən görürdün da, heç deyilsə yaralı vəziyyətdə çıxardıb bağladığını hiss elədi. O da mı yaralı idi? Yaralı deyil idi. Onlar mənə olduğum səngərdən çıxartmışdılar. Çıxartmışdılar. Bəli. Görün də qədər vicdanlar. Neçə nəfər idiniz bir yerdə? Yaralandığım yerdə məndən başqa orucanında şəhid də var idi. Şəhid də var idi. Biz ikimiz idi. Bəs siz ikiniz idi. Amma sizdən başqa sağ olan yox idi yalnızda? Yox, uşaqlar sağ idi. Sadəcə səngərçisində tək biz. O yaxşı. Onu verən vaxtı, məsələn, o döyüşçü yoldaşlarla danışa bilmirsənmi? Heç əlaqəniz olubmu? Bölüyümüzün içində, daxilində tanıdığım uşaqlarla. Düşünürəm ki, bu boyunbağı barəsində başqa əskərlərin xəbəri olub. Bir nəfər də olsa olacaq. Televiziya vasitəsilə ümid edirik, çıxacaq ortalığa. Mən buradan səslənirəm. Bu boyunbağdan getmirik, o insanın varlığını axtarır. Sizə bir söz deyir. Ona yardım eləyən, əl uzadan. Bəli. Qardaşlıq eləyən. Deməli, bu boyunbağının qiyməti yoxdur. Elə belə ona verilməyib. Təsadüf deyil bu. Bu, hansısa bir, nəyəsə bir işarədir. Bunu mən deyirəm. Bu həyatın bilmədiyimiz bir axarıdır mı deyim, işarəsidir deyim. Mən təsadüflərə inanmıram. Hər təsadüfin arxasında bir zərurət var. Onun üçün də mən inanıram. Burada müraciət edirəm. Adəmin döyüşçü yoldaşlarına, kimlər Adəmi tanıyırsa, xayiş edirəm, buradan səslənirəm. Xayiş edirəm, bizim qaynar xəttimizlə əlaqə saxlayın. Müraciət edin, space-ə gəlin. Və Adəmin görən, tanıyan varsa müraciət eləsin. Kömək edin ki, bunun sahibini tapaq və Adəm də mənən rahatlaşsın. Və bu igidimizin, onu bilin ki, onu tapan insan elə bir Məkkəni, Kəbbəni, Mədəni, Mədinəni, Kərbəlanı, müqəddəs bir yerləri ziyarət edəcək. İnanıram, bir sababdır. Bu, bir Azərbaycan vətəndaşının borcudur ki, bu qəhrəmanımızı mənəndə olsa sıxıntılardan rahat eləyək, uzaq eləyək və suallara cavab tapaq. Deməli, biz axtarışlarımızı davam edəcəyik.
Adem, ümidini itirmirsən, bura gəlmirsən, gəlmirsənsə, bütün dostlarımızı bu işə, komandamızı səfərbər edəcəyik. İnanın, tək ki, Allah eləsin ki, sənin qəhrəmanın sağ olsun. Sağ olarsa, görüşdürəcəyik. Yox, Allah eləməmiş kimi şəhadət zirvəsində ucalıbsa da, bir yerdə onu gedib ziyarət edəcəyik. Amma bunu sahibin tapacaq. Mütləq, bu əmanəti qaytarıram Adəmə. Çünki bunsuz narahat olur. Mən sözü vermək istəyirəm. Qısaca bizim Kəpəz Klinikasının dəyərli saç, qaş həkimi Nigar Bayramovya. Dəyər estetikimiz, dəyərli estetikimiz, estetik həkim və saç, qaş həkimi üzrə mütəxəssis. Azərbaycanda belə. Baxdım, mənə deyil ki, bir dəyişiklik eləyəm. Deyirəm, yox, dəymə, mən özümü oxşamaq istəyirəm. Siz də maşallah, hamısı öz yerində. Biz sənətçiləri, onlar sağ olsunlar. Hər xanım gözəl olmalıdır. Bəli. Amma bir yerə qədər. Bəli. Vaxtı var hələ sizə. Əndazəsini aşmaqdır, doğru görmürəm də. Buyurun. Gülyana xanım həqiqətən çox gözəl xanımdır. Bayaqdan cizgilərinə baxıram. Nuriyə xanımdır həmçinin. Sadəcə olaraq bu mənim peşəmdən irəli gəlir. Hər kəsə baxdığımda bir dəyişiklik istəyirəm edim. Deyirəm, bəlkə belə olsa, belə olsa və... Bəli, bəli. Və Gülyana xanıma təklif elədim, dəyişiklik edək, etiraz elədi. Dedi ki, xeyr, mən artıq yorulmuşam bütün məclislərə gedib eyni üzləri görməkdən. Təbii ki, mən gözəl xanımızla razıyam, razıyam, amma düşünürəm işinin peşəkarı olan insanlarda, yəni onlar istəyirlər bir fərqliliyi yaratsınlar. Yəni, müraciət edirəm ki, hər bir pasiyent istəyir üzün dəyişəndə, yəni estetik baxımdan. Amma vaxtında da, vaxtında. Vaxtında və bilirsiniz, mən istəyirəm bir söz söyləyim. Qədərində. Elə insanlar var ki, gerçəkdən onların üzündə bəzi problemlər var. Yəni, bir kompleks yaradır. Yəni, ehtiyac var. Ziyan vurursa dəyişir. Amma elə insanlar isə var ki, bekarçılıqdandır. Bəli. Sizə qurban olun, siz ikiniz də gözəlsiniz. Siz ikiniz də gözəlsiniz. Gözəlsiniz, gözəlsiniz. Hələ vaxtı deyil. İnşallah bu dəqiqə o qədər ehtiyacı olanlar var ki, gəlsinlər Kəpəz Klinikasına. Buyurun. İnsanın iç dünyası, ruhu gözəldirsə, inanın onun səmimiyyətimə, üzündə yanığı olsa belə, nəyə olsa belə, gözü, qaşı, nəyində bir incə bir qüsur olsa belə, yenə də o mənim üçün gözəldir. Tam razıyam. Gözəl baxan gözlər, təmiz baxan gözlər yoxdursa, ona görə də nə qədər dəyişiklik etsək də, yəni xanım... İnsanı ən gözəl varlıq kimi yaradıb. Tamamilə doğrudur. Bir cüzü dəyişiklik olar. Qırışı var, nəyi var, olsun, xanımlara məxsusdur gözəllikdə. Siz də sağ olun ki, buna qulluq eləyirsiniz. Mənim dəyərli sənətkarlarım, mənim doğrudan da həqiqi bacı dediyim insanlar, illərin dostuyuq. Mən sizin hər sənətinizi qarşısında və ürəyinizi qarşısında başa eyrəm. Sağ olun, gəldiyiniz üçün. Özü nə qədər gözəldir. Və bizim qəhrəmanımıza özlərin təşəkkürümü bildirirəm, gəldiyiniz üçün. Və Kəpəz Qospitalının bir nömrəli həkimi Nigar xanıma xahiş edirəm. Bütün Azərbaycan xanımları, gedin Kəpəz xanımda, Nigar xanımın yanında. Özü kimi sizi gözəl, göyçək, qaşı, gözü yerində bir xanım eləyəcək. Onca xanımlarımız gözəldir. O sizin ürəyiniz gözəldir. Dəyərli izləyicilərimiz, diqqətiniz spacedə olsun. Sabahları çox maraqlı mövzularımız olacaq. Bugün bildiyiniz kimi həsr elədik dəyərli şəxsiyyətlərə. Və Xuraman xanımla bağlı sabah çox açıqlamalar olacaq. İnşallah, Allahın köməkliyinə narahat olmayın. Bizdən asılı olmadı, verilişimiz belə oldu. Artıq Space kanalı ayaq üstədir. Ahəngi ilə, verilişləri ilə, maraqlı mövzuları ilə Space kanalı artıq bu günləri etibarlı əldələrdir. Və biri-birindən maraqlı verilişlər olacaq və məndən sonra da çox gözəl bir proqram olacaq. Odur ki, o proqramı da izləməyi izləyin. Hamınızı Space kanalına baxmağa dəvət edirəm. Günü gündən maraqlı, dəyərli və Azərbaycan xalqına, mədəniyyətinə hər zaman xidmət edən bu kanal
ayaq üstədir və alqışlayaq Space kanalını. Öpürəm sizi. Space həmişə sevilib, sevilir və bundan sonra da seviləcək. Space-in tamaşaçıları biz üçün çoxdan izləyirdilər və gözləyirdilər. Onun üçün də artıq sizin qarşınızdayıq. Space-siz deyənlər, gəlin Space-ə, bağrıma basıram. Öpürəm sizi. Həmişə əliniz pultda, nə deyirlər onu Azərbaycan dilində? Yəni, orada olsun, Space kanalında olsun. Çünki məndən sonra da maraqlı veriş olacaq. Eyni vaxtda, eyni məkanda, eyni zamanda sabah yaxşıya doğru verişi davam edəcək. Allah əmanət olun. Kəpəz Hospitalın baş sponsorluğu ilə yaxşıya doğru verilişinə baxdınız.